Əməkdar artist Elnarə Abdullayeva müğənni Nigar Camalın onu tanımamasına cavab verib. Big Az xəbər verir ki, xanəndə şounis verilişinə açıqlamasında özünün də Nigarı tanımadığını deyib. Nə edim, gedim vurum öldürüm yazığı, tanımır da, mən də onu belə tanımıram. Hələ bir soruşun, muğam ifaçıları kimisə bəyənir ya yox. Biz şou adamı deyilik, muğam ifaçısıyıq. Xalqın dərrakəli, ağıllı, qabiliyyətli ifaçıları olmalıyıq. Azərbaycan musiqisinin anasını, atasını çiynində gəzdirən bizik. Kiminsə bizi tanıyıb tanımaması, bəyənib bəyənməməsi önəmli deyil. Biz Azərbaycan xalqının mədəniyyətinə xidmət edirik. Mədəniyyət də muğam və aşıq sənətidir.